2016-cı ildə sahibkarlara yardım fondu İqtisadiyyat Naziri yanında Şizad Abdullayev məndən vəsait götürmək üçün, fermer təsarifatımı genişləndirmək üçün Şizad Abdullayev məndən 15% şapka istəmişdi. Mən də səhv eləyərək razılaşmışdım. Mənim sənədlərim Ağbanka tapşırılmışdı. Yüksək səviyyəsində mənim sənədlərim toplanmışdı. Mənim sənədlərim toplandığına baxmayaraq, sənədlərimi yüksək səviyyəsində 120 min manatın verilməsi üçün Ağbankda konta qərarı çıxarılmışdı. Bir həftənin içində. Buna baxmayaraq, Ağbank konta qərarını çıxartdığına baxmayaraq, Şizad Abdullayev məndən gəldim Şizad Abdullayevin yanına, hesab kartacadı açılandan sonra Şizad Abdullayev məndən 20% rüşvət istədi. Dedim, axı, 15% biz danışmışdıq. Necə yəni 20% oldu? Siz 20% verməlisən, verməsən stop elətdirəcəm. Dedim, axı, siz nə danışsınız, stop elətdirəcəm, nə deyiz, adı, nə deyiz? Mənə 120 min manat konta qərar verir. Onlar imkan yaratmadı. Yəni, mümkün olmadığını qeyd elədi. Mən də çox sayılı şikayətlər eləyəndən sonra, cənab prezidentimizə çox sayılı şikayətlər eləyəndən sonra götdülər, şey elədilər. Şizad Abdullayevə tapşırdılar, Aqrar Kreditlə verdilər. Aqrar Kredit Məmməd Musayevin tabiəçiliyində olan bank. Sovetskidə yerləşir. Ağbank isə mənim konta qərarımı oğurlayıb. Bu günlərin baş prokurorluqda araşdırılır. Hörmətli cənab prezidentin göstərişinə əsasən baş prokurorluq yanında korrupsiya idarəsində iş araşdırılır. Amma 2016-cı ildən korrupsiya idarəsi bu işlə ağlı, korrupsiyalarlıqla məşhur olmaq əvəzinə rüşvət alaraq ondan sonra bu işdə birbaşa işi bağlayırlar. Bir neçə gün bundan öncə baş prokurorluq qarşısında aksiya edən sahibkar Ramil Hüseynov baş prokurorluq yanında korrupsiyaya qarşı mübarizə baş idarəsinin fəaliyyəti barədə öz narazılığını bildirmişdi. İndi isə sözü gedən idarənin birbaşa qarşısında etirazını bildirən vətəndaş iddia edir ki, Aqrar Kreditin sədri Məhəmməd Musayev vəzifə səlahiyyətlərindən istifadə edərək onun biznes layihə sənədlərini saxtalaşdırıb və baş prokurorluq yanında korrupsiyaya qarşı mübarizə baş idarəsi məsələyə hüquqi qiymət verməyib. Məsələnin detalları barədə müsahibimizin özündən eşitək. Ayın 9-u baş prokurorluğa qarşısında etiraz eləyərkən Hüseynov Ramil, sahibkar, mənim birbaşa korrupsiya idarəsinin əməkdaşları işə ədalətli qiymət vermək əvəzinə, məhkəmə qərarını icra eləmək əvəzinə birbaşa korrupsiya idarəsinin müstəntiqləri ədalətsiz qərar çıxartmışdı. Bu barədə cənab prezidentimizə mən məruz elədim, cənab prezidentimizə mən müsahibə ilə çatdırdım ki, şəhid qardaşını, şəxsən sahibkarın, birbaşa korrupsiya idarəsində rüşvət alaraq mı bilmirəm, iri maraqları olduğuna kimi görəmə bilmirəm, birbaşa qanunsuz qərar çıxartmışdır. Hesab edirəm ki, birbaşa Şizad Abdullayevin izahatı 2014-cü ildən, 16-cı ildən alınmamışdır. Şizad Abdullayevin mavini Arifin izahatı alınmamışdır, amma məhkəmə qərarından sonra ayın 12-si çəkilişdən sonra, prokurorluğun qarşısında etirazdan sonra ayın 12-si yenə də qanunsuz qərar çıxartdılar. Qanunsuz nədir? Sahibkarın konta qərarını oğurlayıblar dövlət məmurları. Oğurlayıblar. Sahibkarın biznes layihəsini dövlət məmuru Şizad Abdullayev, nazir mavini fond rəhbəri hesab edərək, vəzifə səlahiyyətindən sui-istifadə edərək, saxtalaşdırılaraq. Hansı nazirliyin? İqtisadiyyat nazirinin mavini işləyib, fondun rəhbəri işləyib. 3, 9, 15 faktiki olaraq materialın içində saxtalaşdırılmış sənədə, komta qərarının oğurlanmış sənədimə, baş prokuroru qanunsuz kredit vermə fəaliyyətlərinə baş prokuroru qiymət verə bilmir. Korrupsiya idarəsi. Korrupsiya idarəsi qiymət verə bilmir. Ona görə ki, mən hesab edirəm ki, bir sahibkar Hüseynov Ramil bunlar rüşvət alıb, iri maraqları çərçivəsində mənim ziyanıma qərar çıxar. Baş prokuror yanında korrupsiya idarəsinin 12-si 7-ci ay çıxarılmış rədd qərarı Aqil Əlizadə. Buyurun. Müstəntiq. Müstəntiq Aqil Əlizadəni mən görməmişəm, tanımıram. Sabahını bir dəfə görmüşəm, 2 il bundan qabaq. Amma Aqil Əlizadə məhkəmə qərarından sonra, araşdırılmadan sonra mən onu görməmişəm. Nə də mənim vəkilim Elçin Sadıqov görməyib. Amma buna baxmayaraq, hiss olunur ki, 100% yox, 150%. Məndə faktiki olaraq sənədlər var ki, konta qərarımın oğurlanmasına hüquqi qiymət bunlar verməyib. Biznes layihəmin saxtalaşdırılmasına hüquqi qiymət verməyib. Aqrar Kreditin sədri Məmməd Musayev vəzifə səlahiyyətindən sui-istifadə edib, sənədlərimi saxtalaşdırıb, məktubu göndərib İqtisadiyyat Nazirinə, bir neçə sənədlərimi yollamayıb ora, vəzifə səlahiyyətindən sui-istifadə edib, ona baş prokurorluq yanında korrupsiya idarəsi hüquqi qiymət verməyib.
Bu nə deməkdir? Bu o deməkdir ki, Nazim müəllim məndən qaçır. Sahibkardan qaçır, yayınır. Nazim müəllim rəis olaraq korrupsiya dairəsinin rəisi məni qəbul etmir. Xahiş edirəm, hörmətli polislərə mən deyim, Nazim müəllim məni qəbul eləsin. Çünki birbaşa cənab prezidentimizin tutduğu siyasətə Nazim müəllim ləkə vurur. Şəhid qardaşını qəbul etməməkdə, sahibkarın sənədləri saxtalaşdırıb hüquqi qiymət verməməkdə birbaşa hörmətli polis, birbaşa Nazim müəllim dövlətimizin qanunlarına zidd olaraq hərəkətlər edir. Kimə məruz eləmişsiniz? Korrupsiyanın rəisi məndən yayınırsa, məndən qaçırsa, bu nə deməkdir? Deməli, mən sahibkar Ramil Hüseynovun pullar qabağına çıxıb cəsarətləri çatmışca qabağına çıxsın, bir qanun çərçivəsində söhbət eləsin. Məhkəmə Allah canın sağ eləsin ki, birinci instansiya məhkəməsinin qanunsuz qərarını rədd elədi, baş prokuror yanında korrupsiya dairəsinin qərarını rədd elədi və vəsadətimiz təmir olundu. Amma bunlar bizim vəsadətimizi tam təmir etmir. Götürür Şizad Abdullayevin 6-7 ildir izahatı alınmadığı halda, dünənlərim Şizad Abdullayevin deyib bu qərarda izahatı alındı. Məhkəmə qərarından sonra alındı. Komta qərarı, vətən sahibkarın komta qərarını oğurlayıblar. Biznes layihələri saxtalaşdırılır. Baş prokurorluq yanında korrupsiya idarəsi buna hüquqi qiymət verə bilmir. Bu nə deməkdir? Bu nə deməkdir, hörmətli jurnalist? Bu o deməkdir ki, cənab prezidentimizin tutduğu siyasətə bunlar ləkə vurur. Hörmətli jurnalist. Kimdən görüş tələb edirsiniz? Mən Nazım müəllimdən. Başqa olsun qəbul edəcək. Rəisi ilə mən görüş tələb edirəm. Başqa bir vətən mənə qəbul etsin. Etməsələr, hörmətli jurnalist, bildinən ki, bunlar ədalətsizdir. Səhər olmasa qardaş. Bildin qardaş, polislər Allahdır ki, səni orada demişik qəbul edəcəklər. Mən də yaxınlaşdığım bir sahibkar kimi, bir şəhid qardaşı kimi polislərin yanına, polislər də götürür, öz vəzifələrini icra elədi. Zövdü zəhv vurdu rəislərinə. Rəisləri dedi ki, bizim Ramilə qarşı heç bir problemimiz qəbul etməyəcəyik. Bizim Ramilin qərarının yanında dilləri gödək olduğuna görə, şəxsən buranın rəhbərinin mənim yanında dilləri gödək olduğuna görə, qısa olduğuna görə məni qəbul etməkdən imtina elədilər. Dedim ki, ad familiyanızı deyil, ad familiyalarını da deməyə imtina elədilər. Çünki bunların çıxartdığı qərar saxtadır. Mən hesab edirəm ki, bu qərar saxtadır ona görə ki, prokurorluq sistemi öz hüquqlarını yerinə yetirə bilmir, qanunları işlədə bilmir. Çünki rüşvət alıblar. Hesab edirəm, rüşvət alıblar bu korrupsiya idarəsi məmurlardan. Məmməd Musayevdən, Şizad Abdullayevdən, Ağbankın sədrindən. Çünki sahibkarın komta qərarını bunlar oğurlatdırır, deyir, dalınıza durmuşam, mənlikdir, oğuruyor. Biznes layihəmi Şizad Abdullayev saxtalaşdırır 3-cü, 9-cu, 15-ci səhifəsində. Deyir, qorxma, durmuşam dalında, siz pulu gətirin bura və s. və ilaxir. Sonra Ağbank Məmməd Musayevə deyir ki, Ramil Hüseynovun sənədlərini siz yollamamısınız, saxtalaşdırıb. 3 dənə sənədin yollamamısan da İqtisadi Nazirinə. Vəzifə səlahiyyətinə sui-istifadə eləmirsən, yaxşı eləmirsən. Göndərməmsən, yaxşı eləmirsən. Mən sənin dalında duracam, Ramilə bir dənə saxta fişa girdimən qərar çıxadacam. Rüşvətə ona görə son qoymaq lazımdır ki, cənab prezidentimiz dəfələrlə deyir ki, xalqdan, millətdən, cəmaatdan rüşvət almayın. Rüşvət almayın. Amma bunlar götürür 3 dənə məmuru, dəstəkləyir 3 dənə məmuru, saxta qərar çatdırır. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə dərc etməyə hazırıq.